Vəfa Fətullayeva 25 avqust 1945-ci ildə Bakıda anadan olmuşdu. İncəsənət İnstitutunun teatr şünası fakültəsini bitirmişdi. Anası Müslüm Məqamayevin bacısı qızı Hökümə Qurbanovadır. Atası isə xalq rəssamı Müstəd Fətullayevdir. Vəfa Fətullayeva 18-19 yaşlarında Zaur Nağıyev adlı bir idmançı ilə tanış olur. Onlar tez bir zamanda evlənirlər. Ancaq Zaur onun səhnədə olmasını istəmir. Elə bu səbəbdən ailə dağılır. Hökümə xanım isə qızını öz davamçısı görmək istəyirdi. 1970-ci ildən Akademik Milli Dram Teatrında işləməyə başlayan Vəfa Fətullayeva İlyas Əfəndiyevin məhv olmuş gündəliklər əsərində Fəridə, Mahmud Ağalarda qaldı tamaşasında Gülgəz, Mirzə Fətəli Axundzadənin Müsör Jordan və Dərviş Məsləli Şah komediyasında Şərəf Nisə və s. obrazlarla yaratmışdır. 1982-ci ildə Azərbaycan SSR-in əməkdarı artisti, 1984-cü ildə dövlət mükafatına layiq görülmüşdür. Vəfa Fətullayeva filmlərdə də çəkilmişdir. Alov 1979, Atayevlər ailəsi 1978, Bizim qərbə taliyimiz 2005, Göz həkimi və s. Vəfa Fətullayeva teatrda öz tərəf müqabili olmuş Fahad Poladovla bir-birlərini çox və böyük bir məhəbbətlə sevirlər. Təəssüf ki, məhəbbətin sonu olmur. Bəlkə ailə qurardılar, xoşbəxt olardılar. Ömür vəfa etsəydi, ömür vəfa etmədi. Vəfa xanım qəflətən xəstələndi. Bir də gördülər ki, xərçəng artıq onun qanına hakim kəsilir. Yaradıcılığın çəklənən dövründə əməkdar artist 21 may 1987-ci ildə 42 yaşında vəfat etdi. Atası yeganə övladının ölümündən sonra 2 ay yaşadı. Anası isə həmin vaxtlar ağır xəstə idi. Qızının ölümündən xəbərsiz bir neçə ay yaşadı. Vəfa Fətullayeva 42 illik ömründə çox gözəl işlər sığdırmağı başarmışdı. Allah rəhmət eləsin. Seninle bir de ayrılıktan ayrı düşmərik.